traktorun hoviyyatı, traktorun havadarın brand eləyib dünyada. Yoxsa nə edirik? Mənim bu futbol timi çoxdur. Havadarda gedərdi bir ayrı timin havadarı olardı. Bizim haqqımız bu da. Traktor bizim toprağımızın gərək residir bu vaxt. Ünvanı bir daha traktorçuyə əsir. Mən şərait timimdən narazıyam. 6 ildə öcür. Gökərdi müsbət dərdi. Bir dəfə kullan zədə elədilə bilən futboldan. Traktora elə bir müdür amir yazdı ki, zaten traktora eşik olaq, duran öz həvadarı olaq. Salam Azər Əncümənin hörmətli görənlər. Bildiğiniz kimi traktor timi neçə müddətdir ki çoxlu müşkülatla üzbəyüzdür. Və eləyə bilmir ki, geçmişə tay Azərbaycan mərdumunun üzünə gülüş yətirə. Bugün gəlmişik Səti şəhərə, ta traktorun axır vəziyyətinə görə bu timin əsli sahibi, yəni mərdumla bir danışığımız ola. Bizimlə yol bir olun. Ünvanı bir daha traktorçuya əsir, mən şərait timimdən narazıyam. Ehsas eləyirəm ki, qəbləncə xüsusi sazi olmamışdı, mənim timimin bəzi behtər idi. Ümidvaram ki, məhsullar bir daha fiç qılalar bu timim şəraitinə, vəzinə. 6 ildə öcür, rükərdi müsbət dərdi. İnsafın və acınızdan qabaq ki, illərdə demək olar müsbət tərəz bu vəziyyəti idi. Hər ildə cinahında gələ traktor da nəticələr, kürlü havadarla, əlqoz ustalar birləmədər ki, bu furuşun bərnaməsi ilə bir dəfə kürlən zədə elədilə biləmiz futboldan. Bugün nəmi traktor təh Təbrizin, Azərbaycan tükləndər. Fikirəm ilə dünyanın çox yerlərində də baxırlar bu timə. Bəli mütəəssifan üçün himayət edən yoxdur. Bahis də olur ki, tim sahibi ilə də olmasın. Yoğun çiçi gəl traktorun köynəncə, gələk bilər hardadır. Məsələn, Persepolis qəhrəman çıxır. Da lüzumu yoxdur ki, ona qəlbi qırmızı qoyar. Bizim haqqımız bu da. Bizim tim fərqlidir. Bura Azərbaycan, bura traktor bizim toprağımızın gərək residir bunlar. Traktora elə bir müdür amil, elə bir kəsini yazdı ki, zaten traktora eşik ola. Traktorun öz həvadarı ola qədimdən elə özü də. Vəli o kəsi ki, məsələn, ayrı şəhərdən gəlir filan, o heç vaxt gəlib traktoru o həddi ki, ürən elə bil ki, məsələn, öz gərək içindən gələ traktoru müdiriyyət eləyə. Hələn bir daha taza traktora, İbrahimzadə taza oyuncumuz gəlibdir ki, xub, gələndən eşqinən əlaqənən oynayır. Hala tazaqda, Fəzay Məcazidə də əksilər pəxş olubdur ki, uşaqlıqdan bunlar aşıqə traktor imişlər. Traktorun həvadarları imişlər, əksilər də vardı. Və bunlar eləyə bilər eşqə əlaqənən traktor oynayırlar. Nəinki elə üzdən geçmə bir daha oyun oynayırlar. Hər sistemi o sistemə inanmış və o sistemin içindəki nəfərata tapışırlar və müdiriyyətin ona tapışırlar. Vəli biz bir traktorda onu görmürük. Misalən, dünyanın müvəffəq başqaq olan Real Madrid bünnən baxsaq, bir dənə barisatçı ya bir dənə katalon nəfər görə bilmərik onun hozeyi müdiriyyətində ya məsuliyyətində. Bəli, traktorda bu bərəksdir. Traktorda biz traktorçu müdür və traktoru ürək yandıran nəfər görə bilmirik. Bir şəxs ki, özü traktorçu deyir, nəcə eləyə bilər mənə ürək yandıra, mənim dərdimi bilə və gələ mənim dərdimin rastasında bir işlər gelir. Elə o müdürün də gətdiyi nəfərat özündən 5 bətər olur. Havada gedir orada əlləşir. Havadarın hamısına baxsaz elə 10 min müşkilatı iqtisadısı var. Düzdür, siz o pulu xərcləyirsiniz. Bəli, bağızda heç biz görməmişik mənim nəzərimdə. Təbrizdə də çox istedadlarımız vardı, oyuncularımız ki, mənim nəzərimdə tələf olurlar. Görsənmirlər. İndi heç payiyə də yetişilmir. Deyə bilər, payidən də nəfər apara. Bu misaz da ola. Halaca o da az nəticədən fərqlidir, vəli payəmizə də gərək yetişirlər ki, heç payəmizə əslən yetişilmir. Biz timimiz hüviyyətli tim idi, böyük oyuncular burada gəlib oynardı, timimizi hüviyyətdən boşaltdılar, gətirdilər bir daha məmuru oyuncular, bir keyfiyyət oyuncular çoxdurlar timə. Həvadar iftixarla, izzətlə durardı, maşınla gedərdi Tehrana, timimiz otobusla gedərdi Tehrana, ondan sonra 4 dənə vurardı istiqlal, Facebook-a qeyri gələr. İndi hava peyməyilə gedək, 7 dənə yiyirik gəlirəm. Bizləri ki, bir zaman Tehranda gedərdik stadiuma, o bir şəhərlərdə gedərdik stadiuma. O bir timlərin tərəfdarları heç cürət eləməzdi bizə bir söz desin. Amma indi ənvai təməskürlər, ənvai tohinlər bizim timimizə, bizim həvadarımıza eləyirlər. Çox da rahat. Niyə? Son hoviyyətimiz ləkədar olur. Traktorun hoviyyəti traktorun həvadarını xas eləyib. Traktorun hoviyyəti traktorun həvadarını brand eləyib dünyada. Yoxsa nə edirik? Mənim bu futbol timi çoxdur. Havadarda gedərdi bir ayrı timin həvadarı olardı.